saytlar psixoloq Nərmin Şahmarzadənin qalmaqallı açıqlamasından sonra intihar etdiyini yazıb. Yayılan məlumatda xanımın özünü astığı qeyd edilir. Bu məlumat sosial şəbəkədə Orhan Altun adlı bir istifadəçiyə istinad edilib. Paylaşılan fotonun isə Nərminə məxsus olduğu bildirilir. Ancaq daha sonra fotonun psixoloqla əlaqəsi olmadığı məlum olub. Yarım saat öncə Nərmin özünü asaraq intihar edib. İstədiyiniz oldu, bunu istəyirdiniz. Belə ki, gənc oğlan bu sözləri yazaraq, başqasının fotosunu paylaşaraq, əsası olmayan informasiya yayıb. Dəqiqləşdirmə aparmayan bəzi kişilər isə bu məlumatı tirajlayıb. Qeyd edək ki, Nərmin Şahmarzadə milli qəhrəman Mübariz İbrahimov haqqında onun etdiyi cinayətdir, qəddarlıqdır. Erməni mənim düşmənim deyil sözləri ilə ölkə gündəmini zəbt edib.